Son zamanlar sosial şəbəkədə xanımların öz həyat yoldaşlarına etdiyi xəyanət videoları paylaşılır. Sizcə qadınlar kişilərə niyə xəyanət edir? Valla xəyanət eləməmişəm, o haqda heç nə bilmirəm. Kişinin qadına qarşı zakonu olmayanda başlayır bilsən də özün istədiyini hərəkətini eləməyə. Siz deyirsiniz ki, qadınların xəyanət etməsində günah kişilərdədir. Elə həm birinci bu telefondadır, ikincisi də ki, onun zakonu yoxdur onunla. Niyə telefon? Bilmirsən niyəsin? Bilmirsən bu adamı açır hər bir şeyini çıxardır ortalığa tökülür. Bəs o kişi qadın xəyanət etsə də onu çəkib sosial şəbəkədə paylaşmağı düzgündür? Yox, xəyanət eləyib, o demək istəyir ki, yəni mən açıq beləyəm də. Da bundan o yanası yoxdur. Onu da paylaşırsa, deməli də indi bundan o yanası yoxdur. Ümumiyyətlə çətin sualdır bu biraz. Amma deyərdim ki, o da tərbiyədən asılıdır. Mənə elə gəlir ki, bir növrə yaxşı olsa, o elə əmələ gəlməz. Ümumiyyətlə o etik normalara uyğun deyil. Mən onu qəbul eləmirəm. Yəni hər nə olursa olsun, kişi qadını sosial şəbəkədə paylaşmamalı. Olmamalı. Xeyr. Xeyr. Niyə xəyanət edir? Dəqiqliyini deyə bilmərəm. Əslində, qadın özündən də asılıdır. Yəni, məncə qadın əslində özündən asılıdır. Acılı olur. Ay, o yaxşı hal deyir. Elə şey olmamalıdır. O, kim elə yola gedirsə, o yaxşı deyir. Pis qəbul edilməlidir. Getməməlidir. Kül elə qadının başına. Onun görə ki, sosial şəbəkələr çox yaradır bu onun üçün. Yəni, siz deyirsiniz, sosial şəbəkələrin çoxluğundandır ki, qadınlar xəyanət edir. Bəs bunun günahı kimdir əni? Bunun günahı xanımların özündə. Mən də pis baxıram. Günah yəqin ki, elə hər kisində də olur. Bir şey deyim də, yaxşı kişinin yoldaşı ona xəyanət eləməz. Yaxşı kişinin yoldaşı xəyanət eləməz. Çox şeyə görə. Məsələn? Ən çoxu da pula görə. Onları Allah öldürsün, nə bilim. Günah kimlərdədir? Elə özlərində. Qadınlarda? Elə özlərində. Yəni, heç nə görə deyibdim. Yəni, bəs eləmirdi, ona görə nə bilim.